Bu əziz bayram günlərində bayramımızın canlı şahidlərinin qapısını döymək istədik. Bu mənada əsli Ermənistandan olan Aşıq Hüseyvin qapısını döydük. Öyrənmək istədik ki, Azərbaycan deyilən coğrafi sərhəddə olan Azərbaycan deyilən bir coğrafi məkanının aralıda, Ermənistanda, qədim dədə-baba torpaqlarımızda bu bayramı qədimlərdə necə keçirirdilər? Və o bayramların canlı şahidlərinin yaddaşında bu xatirə necə qalıb? Hüseyv kişi, sənə eşitmək istəyirik. Oğulları bayramları keçirir, çox şad keçirirdilər. Çox qumbalı keçirirdilər. Hər bir şəxsin, hər bir vətəndaşın özünün özünə görə varı var idi. Bu Noruz bayramına elə bir hazırlıq apararlar ki, 7 gün o istol yarılmazdı. İstoldan 7 lüğün olardı. Ne kadar lazım idi, demek 3 günün müddet, 4 günün müddetine o istol yarılmazdı. O istol ki bezekliydi, elə bezekli de dururdu. Gelen, giden, yiyen, içen, oğlayan, gülen. Aşk oxudan, zurna çaldıran, hər bir dilin, hər şeyin ilham alıdır millət mahluğa. Çox şad bayram keçirirdilər. Demiyorlar ki, o bayram yumurtası döyüdür, bayram yumurtası döyüştürürdüler. Belki 10 gün bayramdan qabaq baxardın ki, yumurta döyüştürürler. Yumurta döyüştürenden sonra, ondan sonra bakardın ki, o yumurtanın iki kırıflar, sebez sebez, yeşil yeşil. Bakardın ki, cemaatın boş vaktidir. Elde de var vaktidir. Bakardın ki, evlerde, yerler, göçmenliklerde bakardın ki, yumurta oynadılar. Kumar oynadılar. O bu yumurtalar neyinə rəngləyirdilər? Al alıvan rənglənirdilər. Hər bir cürü, hər rəng var idi. Bu rəngləri nədən alırdılar? Onu alırdılar, bu cürbəcür xırdabət şeylər, çərçi xırdası deyirdilər. Cəmaatın gedəcəyi işlək yeri İrəvan idi, verən qalmış verən İrəvan. Can dərməni satılırdı, quş iliyi satılırdı, ona bir nəsir. İnsanlar bizim... Hüseyin, mən bir şey bilmək istəyirəm. Bu bayramın şad keçirilməsi, belə adına layiq keçirilməsi təkcə var dövlətlə bağlıdır, yoxsa başqa inamlarla da bağlıdır? Həmi inamla bağlıdır. O şey ki, babalar qoyub gedib bizə, atalardan qalıb, tarixi abidədir ki, bizlərə qalıb. Yəni, köhnə şəriyyətlə deyəndik. İndi bir üzünə baxanda, indi bu Noruz bayramı sayılır. Noruz bayramı adlandırır. Amma bunu orada demək bizim Göyçə vilayətində Noruz adlandırmırdılar. Burada Haqqı Teala'nın ən istəkli şirin pəhlivanı olur. O vaxtları, o qırmızı geyinib birinci dəfə taxtı səltənləti təhvil götürən vaxtı olur. Haqqı Teala'nın o şiir ki, əslanı ki var, bir damən dəyən dağda yeti Şah-ı Məzdən ya Əli, Şeyhullah sən Əsədullah şiir yazdan ya Əli, ər şey kürşü, ər şey səna yoxcan, bərlahım xalq eləyib sənin oradan ya Əli. Gəlməmişdin sən dünya üzünə, Salmanı aldın şirdən, difilikə mərc elədin, pünhan aldın xilirdən, o gəlirdi çeşmə başında, sən zahrıldın birdən. Xabar aldı, Eliyyət səndən gəldim, pardon ya Əli. Sən ağız ön bəndini çatdın, onu zaldı, saldın zindana. Mülh içindən imşah qıldın, bəyəşlər boyandı qanlar. Musuya kəlmə örgətdin, apardın Tuğru sənaya. Cəbrailə ustad oldun, yananlardan ya Əli. Cəbrail ustadı Əli. Ya Əli işimin qurbanı sənsən Qəzənfər ağa, həm Əli sən, həm Əli sən, vəzifi qümmər ağa, babını sürət, qoğfunu frəqqənt ilə əntər ağa, şəhrilarda salsan qorxu zeyfi qardan ya Əli. Muhammedin hiləsini bir cənabətdən qorxuram. Yalan şərbəkdən danışan, o məzarlıqdan qorxuram.
Bu dünyada o bu kadar var sıraktan korkuram. Xilas eyle bəhməni qutarlardan, qutarlardan ya Ali. Allah rəhmət eləsin bu ustad, bu ustadlar məni yazan şairə bəhməni. Bəhməni sözü. Bəhməni sözüdür. Demək, cəmatın ehtiqatı oraydı. İndi görürsən mi, burada bir şiirdə işarə elədi. Həm əlisən, həm vəlisən. İndi bunu bir para, nə oxuyan aşıqlar, düz ananız eləyəmir ki, bu nə deməkdir? Əhli də bir addır, vəli də bir addır. Amma bunun adı niyə iki olur? Həm əlisən, həm vəlisən. Bizim həm bu dünyada eytiqatımız ona bağlıdır, həm qiyamət günü o gələbana bağlıdır. O iki dünyanın padişahı, iki dünyanın şahıdır. İndi söhbət deyirəm ki, əgər ki, düzünü axtarış eləsən, 83 yaşın içindəyəm. İki övdə onaşı olmuşuq. Atam aşıq Qasım, dörd oğlunla, əlim aşıq Mehdi dörd oğlunla. İkisi bir evdə səkil eləyir, iki evdəri onaşıq eləyir. Bizdə olmayı olan demək haqqı isə var. Kənarda ola bilməzdi, hər şeyə bizim tanışdığımız var idi, hər şeydən bilib bəbəl etdiyimiz var idi. Qaldım, var. Var. Hüseyin bir şey. Yoxsun da nə var? Yoxsun sana nə verə bilər? Görürsən, bədənin də parmağın beşi də birdir. Yaranmış insanlar da birdir, birdir. Bunun kimsinin rüzusu artıqdır, kimsinin ki. Görürsən, Bəhmənin yenə bir şeyini nəzərinə çatdırım, deyir ki, kimi dəmdə, kimi qəmdə. Dəm, kefdir. Qəm fikirdir. Deyir, kimi kefdə, kimi qəmdə, kimi kefdə, kimi qəmdə yaşayır. Bu dünyada milyon-milyon bəndə var. Görürsən ama bu dünyanın içində bulut da var, duman da var, çəl də var. Heç iyidin işin fələ yəyməsin. Xoriyyət əli dəyif-dəfi dönməsin. Çarğı fələk deyir, heç xətrinə dəyməsin. Bu günahdan bir acca da səndə var. Yani bu kadar müsallam halkın niye bu azim, ne zulümdü, ne ayrışsan, ne zulümdü, ne iş görürsen. Ebu Ehmen derdini kimler bilecek? Hangi gözyaşını kimler silecek? Hele gör başına neler gelecek? Bu vaxtına bu yığval ki sende var. Kadın alım, bizim aşıklar işlettiği meyanasını, öğünü, yerini, yatağını bilmemiş, onu biz işletmezdik. Ona nesil xeyr işində deyirdi, var Ali, Kerem Ali. Yox Ali, verəm Ali. Qaldın o ki, o kişinin adına ki, o istoru ki, biz düzəldirdik, o bayramı ki, keçirdik. Yeddilöğün gecəsi, yeddilöğün gecəsi, bir istoruna qədər, hər qaz öz başarağından, hər qaz öz başarağından ha. Hamısı bir ölçüdə gedə bilməzdik. Hüseyin bir şey, siz bayağı var haldan söhbət saldınız, kasıbçılıqdan, dövlətçilikdən söz saldınız. O təbiidir də, Allah birin varı yaradır, birin yoxsul yaradır. Amma Allah həm də onu deyir ki, o imkanlı olan imkansızı əl tutsun. Elə bu bayramın ən gözəl xüsusiyyətlərindən də biri də o idi ki, o bayramda imkanlılar imkansızları əl tuturdu. Bax, siz onu necə görürsünüz, o vaxt necə görüb hiss edirdiniz? İndi o kişilər vardı ki, o vaxtları. Bu yuxardadır. Hə? Strokta? Aha. Birinci yuxarıda miqdada. Müsəyyib ki, bayaq siz var haldan, dövlət kasıbçılıqdan söz saldınız. Yəqin o da bəllidir ki, bu bayramın elə ən gözəl xüsusiyyətlərindən biridir ki, həmin bayram günlərində dövlətlilər, imkanlılar, o tavanasızlara əl tutardılar, qonşu payı gedərdi, istərdilər ki, bütün ocaqlarda qazan qaynasın. Ha, onları necə görmüşsünüz, necə yaddaşınızda saxlamışsınız? Elə bir yadımda qalan oğluq ki, 7 gün, bəlkə elə 8 gün o stol ki, bəzənirdi, o stol yığılmırdı. 7 löğün gecəsi, özə stolda 7 gərək irən ki.
demək bayram bayram stolu açıq olsun. İndi qəmbit qəmbit deyil. Qəmbitlər vardı ki, saçaqlı. Noğul vardı. Qənd kəlli idi. Bu xırda qəndi bu vaxtları yox idi. Qaldı o böyük kişilər, o varlı kişilər, baxardın ki, əziz günlərdə, bayramda mı, ondan sonra, yəni bu qurbanlıqda mı, baxardın ki, gəlir, kəndi axtarış edirlər. Kimin qubası çatmır, heyvan öldürməyə, heyvanı da qapısında yoxdur. Baxardın ki, ona bir dənə, iki baş gətdi heyvan, badaq elədi, baxşeyiş elədi. O da ondan qalırdı ki, filan kəs gəldi, əziz gündə filan yoxsullara bu qədər kömək elədi, filanlara bu qədər kömək elədi. Qaldın varsız adam yox idi, bu qədən qalın. Hamının özünə görə var idi. Dörd inək saxlayan vardı, beş inək saxlayan vardı. 100-150 qoyun saxlayan vardı. 5 toğulluq, 6 toğulluq qoyun saxlayan vardı. Bizim bir öydamımız olardı. Öydamında 4 dirək olur. O dam 4 dirəyin üstündə tikilir. O dirəyin hərəsinin dibində bir böyük iki küp olurdu. Yağ küpü. Bizlərdə kərə olmazdı. Ər edərdilər, süzərdilər, o küplərə tökülərdi. Bizlərdə bazar olmazdı. Bizim demək bir ilin müddətinə nə olsa öz bucağımızdan çıxardı. Qaldın İrəvan dağılmışda ki, yaxın idi. İrəvandakı çərəzdi, cürbəcür nədi. İranın xurması idi, ondan sonra İranın içmişi idi. O nələr gəlirdi. Nə tərdiyim bilə belə, bilə xoşuma gəldi şənə. O anda xanımız kömək eləsin, o bayram günlərinin necə keçirilməsi ilə bağlı. O bayram günləri keçirməz də belədir. Nə tərdiyim, həngərdiyim. Var olan yerlərdən yeyib içərlər yoxsul olsan qohum qardaşı yadadır. Hər şeyi həll edən vardı. Var iki dünyanın da üzə alardı. İnsan var, adam var, varı çoxdur, xəsisdir. Nə adı var, nə sanı var, nə çörəyi var, nə heç bir şey yoxdur. Bax, bir nəfərdir, bizim öz qohumlarımızdan bir kişi 50-60 inəyi vardı. 50-60 inəyin qabanda qonşulara, qonşu kəndinə, Ardanış deyirdi, oraya gedirdi, o xurcuna çörək qoydu. İndi çörək verməmişdi ki, o verdiyi çörəyin üstünə idi ha. Xurcuna çörək qoyur, aparırdı. Hansı ki 50 nək var qapısında, filan qədər qoyun var. İndi bu insanın xəsislər çox idi ora. Hatəm də, görürsəm Hatəmi, Hatəmlə Hatəm ki qardaşdı. Hatəm ayrı bir haqqı səbət düşəndən sonra qardaşı Hatəm anasından xəbər aldı ki, ana, mən də istəyirəm Hatəm olam. Anası bir az belə baxdı, dedi oğul, sən Hatəm olamazsan. Dedi, niyə Hatəm, həmən süddənəmmişəm, həmən o yatan qoğunda yatmışam, o gələn belədən gəlmişəm. Niyə ola bilmirəm? Deyir, oğul, Hatəm uşaqlıqdan, döşündə südəməndən Hatəm idi. Nətər Hatəm idi? Deyir, eşdən bir qucağında bir qundaq, bir xadın gələn vaxtında Hatəm bu döşünü, bunu açırdı, bu döşümün də üstünü. Ona həm eləyirdi o uşağa ki, o da gəlsin əmsin. Hatəm uşaqlıqdan. Əmə dedi, sən birini əmirdin, birini də bərk-bərk qucaqlayır tuturdun. O da ki, deyirəm, səndən Hatəm olmaz. İndi bu yaranmış insanı məndən xəbərim, tərcüməyi halı xəbərim baxsa, insan, indi bu aşıqlığın özü. Adam vardı ki, yüzlük qoyurdu, adam var ki, əllilik qoyurdu, adam var ki, 500-lük qoyurdu. Adam var ki, baxırdım, 1 manat qoyur. Ümumiyyətlə hamısı insandır. Mənim bu sazımı
üstündeydi sana, yeri sana bunu bildirir. Kazaklı Aşık Mehmet var idi. Kındı Mehmet? Yok, Kazaklı Telli Mehmet. Telli Mehmet. Telli Mehmet. Çok okuyan aşık idi. Ben birinci defa gözümü açanda onun sazında kızıl gördüm. Çünkü okuyan adlı aşık idi. İkinci defa benim sazımda oldu bir kızıl. Bir tane ulduzların yeri ikisidir. Sonundan bu sazın bir dostum bu kızılı buraya kadar kaldı. İki tane ulduz, bir de iki sazın üstü. Yani aşık mı söyledi, Muharremov'dan badar kaldı. Siz fikrinizi toplayanacaksınız ustad. Ben bir hanımdan soruşum, görün bu stolun üstündeki bu bəzəkli muncuqlu bu tikmə nədir? Sizinle? He, danışarız. Sen danıştın mı? Ben danışmadım, ben danışanda... Ben ehli muncuk böyle deken falan, sen bayramdan haber alırsan da, değil mi bizim? Yok, dede baba, zadımızı bayramımız. Bizim dede baba bayramımız böyleydi ki, Noruz bayramında bir ezelinci, ahırıncı çerşembe olurdu. Ahırıncı çerşembede kız gelinler yığılırdı, zat atırlardı göydeni, yerden çek. O kız gelin hamısı yığılardı, Mehlenin cavan kızı gelini yığılardı, teze gelin gelirdi, bir ay evde saklayanda onu teze suya çıkardırlardı bulağa. Kız gelinler başına yığılırdı, ona soğukat tuturlardı, konca düzeldirlerdi, o kız gelin o gelini suya parırdı, ayak açtı elilerdi bulağa. Kaldın o ahirinci çerşembede. Ki kızlar ne bileyim ben uşaklar gelin kız çile çıkardır, iğne salır. Suya. Kuruşka götürür, mesela için bir uşağı verir ki bu elindekin birini doldur, birini boş getir, bizim köhne defterimizi söylür. Sonra onu aparırdı, birini doldurur, getirirdi, herkesin niyeti düz olsa, o niyet elediği kuruşka dolu yese, o adam indi de zadımızı değilim, edetimiz. O söylenirdi. Sanki de biraz olurdu ki, belki boş gelirdi, o biraz bir teher olurdu ona da. Təskinlik verirlərdi, heç də olmaz, belə olar, elə olar, yaxşı olar. Axırıncı çərşənmədə bu bayramımızı belə eləyirdik, 7 löyün gecəsi, o gecə küflən asırlardı, göydən yerlən çək, o qız gəlin gedir, bu yerlən çək, oynayırdı, gülürdü, gecənin vaxtınca. Açılanda o baş dururduq, su götürürdük, onu axırıncı çərşənmə suyu deyilərdi. Çaydan daş gətirərdik, su götürərdik, evə tökərdik, Töyük yatan yerə aparıb səpirdik, malımızın üstünə səpirdik. Axırıncı çərşənmənin suyunda o gecə at güyüşlənir, at həmişə güyüş çalmır. O ki deyir, yatım yalın murazına and içirik də atın murazına. O gecə at güyüş çalır, axırıncı çərşənmədə çay dayanır, axar su durur. O da bu zamana da hər adamın üzündə görünməz olur. Nəgah nəgah adını görünür. Nə bilim, indi belə söyləyir, mənim özüm çay durmur ki, bu Qədir gecəsidir, değil mi? Hə, sağ olun. Axırıncı çərşənmə gecəsi, ən əziz gecədir. O gecə su durur, o gecə at güyüşlənir, atın yalmurazına belə əlini çəkəndə görərsən yol qaraşır. Ondan sonra səhər ertə tezdən saat 5-də, 4-də su götürürdük, gedirdik, bulaqlardan su gətirirdik, malın üstünə səpirdik, özümüz suları, bütün köynə suları tökür, təzə su götürürdük. Nəhrə çalxırdık, nəhrəmizə tükürdük, uşaqların üstünə sətirdik. Ondan sonra başlayırdı cahallar. Eh, kəndi dörd dolanırdı vedir əllərində bir-birini, oynaşırlardı, sulaşırlardı. Allah indi bu qara bulud üstümüzdən aralansın, avala, bu cavanlara Allah rəhim eləsin. İnsanda indi o qədər şuur yoxdur da, hə, ondan sonra indi bu Nahır Çəşilməz keçindən gecə bacı eləsi deyirlər də, o. Oruz bayramında baş eləyəsi, nişanlılı qızlar, məsəl üçün nişanlılı oğlanların başında bir 10-15 nəfər o nişanlılı qızın qaynat evini alırdı. O qaynatanın evi də, qaynənə də oğlanların neçə sayında, neçə adam gəlsə onun sayında ona tövbə düzəldirdi, coraf örürdü, rəng deyişdən, rəng rəng, bəzəkli coraflar örürlərdi. Ona dəsmal qoyurlardı corabın içinə, onun içinə Səq olardı, bu mənim atamdan qalıb, bax bunu həmən bacı ecəsi deyirlər. Konuşanlı qızlar da ki, oğlanın başında neçə adam geçsə ona
sürfə verirlərdi. Ədətimiz belə idi, indi heç də çoxdur da, nə qalayım. O bayram gecəsi mahnılar oxuyardılar, sözlər deyərdilər. Yadda qalanı var? Onlardan yadımda saxlayamamışam. İçin var mı? Gördüyüm adamı tanıyamam. Bəlkə sizin yadınızda qalanı var. Bizim yadımız. Sağ olun, qadınlar. Mən də bildiyim belə yadımda. Bax, bu axırıcı dörd kəşənmək var bu bozağın içində. Bu dörd kəşənmə. Bu mənasını eləyiblər, bu nə məna verir, bu çərçənmə nədən ötərdir. Görürsəm, birinci dəfə, birinci çərçənmə yalancıdır, xabarçıdır. İkinci çərçənmə ki, suyun, suya su düşür, zar düşür, suyun cəmləsi düşür. İkinci çərçənmə, odunki düşür. Üçüncü, hə? Hə, ikinci. Birinci yalancı. Hə, birinci yalancıdır. O hesaba alınmır. Ondan başqa dörd çərçənmə, dörd çərçənmə sayılır. Demə birinci yalancı, ikincisi su çərçənbəsi. Hə, su, suyu, suyu. İkinci, suya düşür. Üçüncü, oda düşür. Dördüncü, torpağa düşür. Beşinci, dördüncü yelə düşür. Demə birinci oldu su çərçənbəsi. Birinci su. İkinci... Od oldu. Od. Üçüncü torpaq, dördüncüsü yel çərçənbəsi. Dördüncü yel çərçənbəsi. Yelin çərçənbəsi düşəndə yer çalxanır hər tərəfdən. Yeri mürazı verilir. Nə iş görürsən, görə bilərsən, əkindir, filandır, hazırlıqdır. Öküzlər saxlanardı, qoşa öküzlər. Nə tərdiyim, gündə neçə dəfə öküzlər qoşardı, bordanardı. Öküzlər saxlanardı, belə çıxardı. Demək, 10 gün bu öküzünü işə çıxardanmaqında onu ham yanına ala bilmirdilər. O qədər havalı olurdu, tozsuz olurdu öküzlər. Baxardın ki, 10 gün aparırlar, gəzdirirlər. Kim bunu bir balıcı hava salınsın, bir balıcı çox belə harını edir, yekər, kök saxlanıb, dənə bəbirlərdir. Qaldın. Yazıq rəhmətlik, arada bir elə mən bu Ələsgərin şiirini işlətməsəm, mənim elə bütün ruhum öyrən bir şeydir. Yazıq bu Kəmsaladın bir şiiri var, deyir ki, Ələsgər o sən gördüyün o pünhan gözəllər, o mərifətli gözəllər, o qanacaqlı gözəllər, haradadır gözəl, nolubəyəndə gözəlləri, Ələsgər. O sən gördüyün o pünhan gözəllər, indi hamısı cilvaqlanıb, cəriyələnibdir. Birinə min fəhlə bata bilməyən bu saat müdür qucağında yürgələnibdir. Bir yalan deyil, mən gördüyümü deyəcəm. O bayram vaxtlarında oxuduğunuz qoşqulardan yadınıza düşürsün, çalın oxuyun. İndi iş bu, sizdən qalaq bu sazı mən bir əlimdən çıxartdım. Gör, Gerek bileğim daha sazı tutmur. Her taraftan benden ağlar, bir yolluğu ağlar. Boğazımdan buradan zopam hele geldi, sesimi bu yatırdı. Kaldım bu elimdeki bu fren tabağım şikast oldu, şikast olandan sonra. Bununla ben iki tane saz değişmişim. Şimdi diyorsan ki var, her gaz neyle dolandırdı. Bak bileceğiz, sadece sazdı. Filan qədər, istəyirsən 100 il aşıqlar eləyini. Bu bəzək olmasa nə olardı? Heç bir saz-sazdır. İndi bu nədir? Bunun aşıqım sövüydü. Buna səbəb, bunun bəzəyinə səbəb, bunun zimiyyətinə səbəbdir. Məndə səhs var idi, ləhcə var idi. Oxuya bilirdim. Ona bir nəsib, ustadım da yanımda idi. Bilikdən də kamil idim. Səsdən də istədiyin kimi var idim. Əlim, əlim də salamak idi, fronta düşməmişdim. İndi çala bilmirsiniz də təbii ki? Yox, çalamıram da elə bir şey, bekərə tıngıldatmaqla deyil. İndi, mən bir xaiş deyilədim sizdən ki, sizin qəlbinizdə nə varsa da, onun yaxşı tərəfini, yaxşı tərəfini hesab alın. Mənim də indi qocalığımı hesaba götürüm.
Məndən ötəri böyük bir hörmətdir, məndən ötəri böyük bir haqqı hesabdır. O günləri bizim oraya çəkdiniz, atardınız, deyil? Bəli, bəli. Bir adam böyük, mənim orada paxıllığımı çəkib, yekəyə qışqıra olub, Eldar müəllimin üstünü edib, filan edib. Ki, yadınızda ustad sözlərdən, ustad namələrdən qalıbsa deyin. Hə, ustad namələrim var. İndi şairin bir şeyini sana işlədim. Görürsəm, biri deyilə, şair şair deyirlər. Şair nə təyər şair olur? Şairə nə təyər şair almayacaq? İndi şair o şairdir ki, gözü görmədiyi, orada olmayan haqqı sağlar. Elə bir dəstan, elə bir üstadlama düzəlsin ki, yaranmış eşlərin hamısının ağını kəssin ki, belədir, belə də olur. Belədir, belə də olur. Bax, indi bu yaranmış insanın nə təyər xalq olur yaranmasını. Bir əsli bən adamın rəsmini söyləyim. Ata vücudundan gəldim anaya. Orada qan oldum, durdum. Anam həml oldu, qaldı vədaya. Üç ayda bilmərək oldu mu qərrər. Düzəltdilər əzamı, eylədi təyyar. Ətdən, sudan, qandan mən tapdım qərər. Sanasan qanvazdım, düşdüm dəryaya. Ananın dərdli uşaqdan ötəri bir dəryadır, suyun içindədir uşaq. Onun üçün deyir ki, 9 aydır gəldi bağa nişanə, dörddə düşdüm oyan bu yana. Üç ayda milmələk olduğunu verirlər, düzəltdi əzamı, eylədi təyyar. Ətdən, sudan, qandan mən tapdım qərər, sənəsən qanvazdım, düşdüm dəryaya. 9 ayda gəldim ayağın şanə, dörddə düşdə döndüm, uyan bu yana. 7-8 incittim hasafı, hesab çəkdəyir, bədə qaldı bir aya. Yəni bu uşağın dünya üzrünə gəlməyə bir ay qalıb. Orada hazır oldu ki, təhlivat. Verdilər uruzumu yaxşı və yaman. Bu anlıma yazıldı həmən hər nə olan, şördü qələmini çaldı bir aya. Ağırlaşdı daha yerim, gördü zindanı. Uşaq irilənir. Anıya əziyyət verir. Ağırlaşdı daha yerim, gördü zindanı. Ata mənəm nəzir elədi qurbanı. Bəh, bəh, çox çətinliklə. Allah Allah, nə gəldim dünyaya. Kül, dünyaya gəldin eləmi? Dedi, gəldim. Dünyaya nə tər gəldin? Bir köbəyimi kəsdi bir qarı. Gül-gül cəsətdən iki nübarəm. Gətdi mübarəm. Bu iki şəmamədən əmdim nübarəm. Oldan bir mehman oldum dünyaya. Deyirlər, oğul, aşaq. Əgər sən hələ gözümü yeni açırsan, mehman nə deməkdir? Bunun mənasını bilsəm, dedim, bunun mənasını hamı bilmək yox. Ətər. Dedi, mehman qonaq deməkdir. Olsan qonaqsan bu dünyaya, dedi bəli. Bir mən yox, dünyaya gələnin hamısı qonaq. Hə. Köbəyimi kəsdi bir qarı, küllü cəsədən gətdi bir barı. İki şəmamədən əmdim önü barı. Onda bildim, mehman oldum dünyaya. O saat hazır olurum amalar. Giydirdir eynime donlar divalar. Tahamım süt oldu, verdi dayalar. Bastı sinesine, tuttu laylaya. Hulusi'ye geldim, Hulusi'ye geldim. Hulusi'ye geldim bir yaşa. Süründüm ağaca, keseye, taşa. İməyə dönən vaxtıdır, ilan boğan vaxtıdır, nə olsa qamaşmır, qucaqlayıb, qarmalıyıb, götürür hal. Xiləsəyə gəldim bir yaşa, güç süründüm ağaca kəsəyə daşa. Heç qorxa bilmirəm, yandım ataşa, yürüdüm orada düşməyə çayə. Bu çox uzun söhbətdir. Yığcam ustad namələrdən deyim. Bilirəm bu vücud naməyi bilirəm. Eşitmişəm mən bunları, eşitmişəm biz yaşlılardan. Axıracan, əvvəldən axıracan, qəbr övünəcən, onu izləyən vücud namədir. Ay, sənin qadan qaldı yaxşı. İndi yumur var ustadama.
Ələsgər. Alim Ələsgər. Ələsgərə alim adı verdi. Görürsən mi? Deyir, qədir Allah, sənsən mənim pənahım. Qəmiləşgər, sözmü qırsa, nə deyil? Bu dünyada gizlin olan günahım, o ərəsətdə əşkərdir, bə orada nə deyil? Bir ara ki, başdan inəndə yanə, uruh gedəcək cəsət qıracaqdır bir anə, Azrail xışmından inəndə yanə, haqqın əmridir, canımı alsa nə deyil? Qədir Allah rəy meyləni çağı, qoy necə tab getirir bıçağı, sallarlar məzərə bükəllər ağa, məkirin suvalında nə deyim? Həm də surəm qəlb olubla ötməsə, ərzəm yerib bir məkana çatmasa, cavabın verməyə dilim tutmasa, həyəxırıb gürzünü çalsa nə deyim? Ələsgərim qutar dünya bəsindən, oxu dərsin əlib beyin yasindən, məkireylin qıydı qalisəsindən, məzər qızıb oda dönsə nə deyim? Gəl ikinci bir ustaddamar, Allah rəhmət eləsin, ustaddama qoyub gedən kişilərə. Şəmkirə aşıq söyünündür. Çağırdım Allahı, girdim meydana, oxudum yüzündür suranı, sıdqımı bağladım Qurana. Quran da mənim əcbərim, kərliyim, əlsindirmək cuhərim. Ya kərimi kərrarı kərim, qulluq edeyim imana. İmanı verən xalıqdır, mətləf istəyən mahluqdur. Yunusun odan balıqdır, düşəndə deyir dəriyə imana. O dəriyada oldu qabbaz, eşitənlər qılın namaz. Səcdə qızı Xızır iləz, biz də gəldik bu cəhələ. İse idi o ruhullah, Nuhu Nəbiyullah. Musa kimi peyğəmbər, hanı Musa kimi peyğəmbər, gedən də doğru Kirmana. Musa turdan əsəri ağladı, ciğərini xud bağladı. İblis rey bağladı, həsrət olduq İrizvana. İrizvandan çıxdı adam, şükür olsun mən də şəbam. O rahmətdən bir dadı adam, qismət oldu Havvana. Axır zamandı böyün, boynumuzda qaldı deyin. İsmim də aşıq sən, sən ki yemişəm Kiristana. Şəmkirə aşıq suyunu sıxıqdı, bax, ustaddamasını. Bir ya bağışlayın, dilim də dar dolaşır. Tələsməyin biraz, vanla deyin, onda dolaşmayacaq. Dilim də dolaşır. Bilmirəm, o... Rəhmət deyim, yaxşı. Rəhmət deyərəm, çilmə. Söyün ağrım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O üşbət bir şeyir var, onu deyir ki... Həyatın sirrini bilmək istəsən, dünyanın sirrini bilmək istəsən, minuddan alırdan keçəsən gərək. Enişli yoxşu bu yollarda sən, yaxşıları yamandan seçəsən gərək. Seviş də, kədər də səbəbsiz deyil. Məzəsiz bir məclis də bir məclis deyil. Cavan baxlarında şərab pisləyə, çay qoyalanda yaşasın gərək. Ay Hüseyin, sən də dəyişər zaman. Loğmana yalvarma, üzüləndə can. Doyub doymasa da gözün dünyadan vaxt tamam olanda, köçəsən gərək. Məcaz olmana baxma, pikirənd olmana baxma, məyən alış. Şehirdən bir şey anlayırsa ki, bu nə demək istəyir? Qaldın bizim o aşk söhbətimiz, o böyük, axşamdan salırdılar məclisə. Çox vaxtı lambışqa zad da yox idi. Qara çıralar olardı, bir ara yerdə. Qaldın təhd eləyəndə 30-90 mən ləmpəzat olardı. Axşamdan ustaddamı bir zəhər, Abbasın nağlı, Abbasın nağlı nə zarafatı, Abbasın nağlı, nə demə, mən nə qədər töhdüm, itirdim, yalan yanlış, neynəsəm, üç günün müddətinə mən Abbası qutaramlarım. Ona bir nəsib qurbanı qutaramlarım. Axşamdan gelirdim, çünki hamısı əzbərimiz deyil, hə. Necə qoyun, çobam qoyunu cütləyən kimi, bu sinəmizdə nağılları, sözləri... Çoban qoyun nətər cüddür, yaduzda döyür. Yaduzdan çıxır. Ağ qoyun nə mən tayinlə, kürəsi nəyinlə, belə-belə cüddür. Əzbər eləmişdən, o da onu... Aydındır, aydındır. O da onu söylədir.
İndi görürsən mi? Bir tapaca deyir. Bir tapaca deyir. Bu çoban tapacasıdır. Çoban olmasa bunu həsənət demək başa düşmək olmaz. Hüseyin Kiba, bu bizim söhbətimiz bayram axşamında efirə gedəcək, efirə yayınlanacaq. Biz istərdik ki, bir dünya görmüş axsaqqal kimi, məclisləri yola salınmış usta sənətkar kimi. Bu əziz axşamda bu bayram keçirən cavanlara, bugün al qanını töküb vətəni qoruyan igidlərimizə, gözəllərimizə, ondan sonra bayram süfrəsi açan xanım xatın analarımıza, bacılarımıza bir axsaqqal öydü, bayram payı deyəsiz. Bəlkə bir ustad sözü ilə, şeirlə, qoşqu ilə, bəlkə bir sözlə, alxışla. Nə öyrənmişəm sənə bağməzə, bu yeni qız gəli söhbəti, cahalcımız söhbəti öyrənmişdim mənə mən. Nə bilirdim ki, mənim başıma bu iş gələcək ki, qocalacaq, dilim də tutmayacaq danışmağa. Belə yazıqıza deyir ki, o Mülkül Həsənin bir şeiri var, deyir ki, deyilənləri eşidirəm, düşənmirəm başa daha. Günü gündən ağlım itir, mən dolduqca yaşa daha. Həşi belə hədi öldüm əzəllərdən, çox yazırdım qəzəllərdən, ayrı düşmüşəm gözəllərdən, gəzənmirəm qoşa daha. Nələr görmüşəm yaşımdan, alışıram ataşımdan, bir yolla keçirlər başımdan, ötürürlər döşə daha. Qarğa quz belli tıran, axşam yarı saat demək dama ətirən də yox, elə çöldə qalan bir şeydir. Hay hay, hay hay. Söylün o ləhkəsi, bu əlindəki bu saz ilə bara var. Deyidin, ləzzət çəkəydi. Nə təyərdiyim ki, hən gəldiyim. İndi sinəmdə olan nağıllar ki var, nə kim varsa da əcbərimdə olandan dilim dəyişmir. İndi bir axsaqqal kimi də, bu bayram günü elə bir gəlmişsiniz, bir süfrə üstə çıxmışsınız, cəmaata alxış deyirsiniz, söz deyirsiniz. Buna heç çalığı lazım deyil. Deyir, xeyir işləri cırdı. Bayramlara gedirdik, hansı sorfiyyə, şeyin sorfiyyə ki gedirdik. Gedirdik ki, yeməkdir, içməkdir, oynamaqdır, gülməkdir. Arzu edirdik ki, Xuda bəndə aləm, həməşə sizi belə keyfdə eləsin, damaqda eləsin, şad olub. Şad məlil güldünmüyor. Oynamaqla, gülməklə, deməklə, danışmaqla məşğul olun. Bu qanun qaydıyı qoyan, bu əziz günü bizə qismət eləyib ki, qoyub gedən, Xuda bəndə aləm özüdür, özüdür. İnkam eləsin hər tərəfli, bir də bir yoxsulluq görməyək, pislik görməyək, qaşqınlıq filan. Mənim özüm indi iki dəfə, üç dəfə mən qaşqına düşmüşəm. Nə sıfatla dam deyik, daş deyik, qayət deyik. İndi qaldın bu bayram gündə genə dedim. Mən bağışlasam, o bayramdaydı, elə o adam yapıb, yaxşı bayram keçirirdi ki, var əli kərəm, əli yox, əli vərəm. Adam vardı ki, bu stol üstünü istədiyi kimi doldururdu, var idi. Adam da vardı ki, bu stolun beşdən birini baxırdın ki, yumulvalı. Elə bil ki, bir adama borç verirdi, o borcu gətirib verirdi ha. Çünki biz o bayramı, o formu keçirirdik. Daha ehtiyaclıq yox idi, əksiklik yox idi, çatışmayan cəhətimiz yox idi. Bizlərdə bazar olmazdı biz. Bizim bir ilin müddətində nə lazım olsa önümüzə, qonağımıza, qaramıza, öz bucağımızdan çıxırdı.
Müseyyib ki, deyirsiniz 83 yaşınız var da, 83 belə Novruz keçirmişsiniz. Hə. Və bu Novruzun, o bütün Novruzlardan fərqi nədir? Bunu Xudavənd aləm özü rəhm eləsin. Öz Allahlarına bağışlasın. Buna imkan yaratsın, buna imkan versin, bunu belə yox. Nə olur Allah olanda Allahın insafı yoxdur, mürvəti yoxdur. İndi hər bir yaranmış günahını da bilir, savabını da bilir. Günahkarı günahkar ayağından. O günahsız da günahsız ayağından. Bu səbəb, yaranmış insanın qəlbilər Allahın yanındadır. Görürsən bizim atalar, qoca kişilər deyir ki, iki mələk. Biri günah yazan, biri savab yazan. İki mələk xeyri şəhərin yazanlar. Biri sağdan, biri soldan. Günahını da yazır, savabını da yazır. Bunun hamısı Allahın Xudavəndə aləmin öz gözünün qabağında, öz qəlbindədir. Ona səbəb rəhm eləsin, öz Allahlarına bağışlasın. Belə yox, belə bayram yox, belə bizi istədiyimiz kimi bayramımızı keçirək. İnşallah gələn elə olar. O, zaten bir şeir var. Bir oğlan... Bir oğlan... Atası, əmisi filanı çox belə qumbalı olurlar. Keçmişlər, sultanoflar deyirlər. Sonra devlet gələndə, sonra hükümet gələndə bunların əl ayağını yıxışırdı. Çoxsunu bir silkiyə saldı, çoxsunu siyasi ad verdi, dağıtdı, ittibatdı. Damlar, daşlar verən qaldı. Bir silkiyə neşə, qadınlar filan saldılar, getdi, gəldi. Bu bir uşaq bu qonuda qonşu və demək, hükümet əllə keçməmişdi. Qalmışdı kətdə bu. Xırdaca bu məktəbdə zaten oxudu, qutardı. Qutarandan sonra gəldi bir mərfətli bir belə müəllim cərgəsində müəllim işlədi. Qadın nə idi? Qadının burası göründü nə idi? Qadının alçaqdan torpağı göründü nə idi? Harada idi? O yerdə müəllim də polxot vaxtı. Bir kişi deyirdi, gedir pazardan yaxşı bir parça alır. Deyir, arvad, bu parçayı alıp getmişəm onu tikinə. Həm elə tikinə ki, dedi, da topuğum burada görür məsələ. Nə təhər olursa da arvad bunu tikir, həlbət arvad özünü unudur mu, nə ayırır. Paltar da tez olur, gedir kəndi çıxanda, kişi baxanda görür ki, həmən parçadır, tikir. Həmə... Adam almayıb, o vaxtı bayramda, baza giyirəsində... Biraz yüksə, mən eşitmirəm, qulağın kağıdı biraz bətdən danışım. Buyurun. Hə, bayram günü, bizim indi o yumurta boğanan günü bir gün, Noruz bayramına bir gün qavaq boyurdu, baza giyirəsi deyirlərdi. Onda yumurtanı boyurdu, qəşəng. Əzəl qırmızı boyayanda, qırmızı soğanın qavığından az atırdı, qıpqırmızı tuturdu. Ondan sonra qəntəbər çiçəyi deyirdik, sarı çiçək. O çiçəklə boyurdu, o qəşək sarı olurdu. Ondan sonra başqa boğaq atırdıq, gülü qırmızı, cücü qırmızı deyirlərdi. O qırmızıların boğaqlarından atırdıq, o yumurtalar, əlmən-əlmən olardı. Uşaq gətirib papaq atırdı qapıdan, ona qoyurduq, ondan tövbə üçün dururduq. Qonaq gedirdi ki, bir yaxşı qonca bəziyirdik, ondan da dizirdik qırağına qəşək. Ortasına başqa bir yemişdir dizirdik, o qonşuya gedirdik, qohum evinə gedirdik bir ay, sırası ilə bir-birimizin öyünü gəlirdik. O bayramlaşma o bayram, deyirlər, bayramlaşma. Bayramlaşmadır. O necə icra olunurdu? On elə gedir, deyirdik ki, bayramın mübarək olsun, deyirdik, o da deyirdik, səninlə belə olsun, əltəmən olurdu. Nə təhər? Əltəmən olurdu. Hə, əltəmən, kişilərlə əltəmən olurdu, qadınlardakı bir-birinlə əlmən sizin görüşürdü, bayramın mübarək, bayramın mübarək. Belə belə, bir ay ona görə, tövbü ona görə. Hökmən gərək gedib bayramda görüşəydi qovumlar. Sürləri barışdırasan, ay bala.
Qonşu qonşu ilə olur, kisil olur, qohum qohumla olur, kisil olur. O bayram onur, bayram onun ötərdi ki, onu barışdırasan yola. O bayramda gərək küsün şahısı, qəlbimin ləkə olmasın. Onu yola barışdırasan. O yumurtalar da o forma əlvən-əlvən boyasan. Yəqin ki, aşıqlar bu bayram günlərində bu el şənliklərin yola veriblər, yığılıb bir evdə çalıb oxuyublar, vətənin torpağı, ondan sonra o dağların, düzlərin, öyüb oxuyublar. Bax, elə bir sözlərdən yadınızda qalıbmı? Bax, Göyçənin tərifini deyiblər yəqin ki, o yaşadığınız yurdun torpağı. Dədən əsgər necə deyib Göyçənin tərifini? Ey Xudaya, harada qaldı? Ey Xudaya, harada qaldı səmdi surağı Göyçənin? Hax nəzərinə bizdə nə idi, döndü bərarı Göyçənin? Çəkildi sinəmə, üst-üstdən dağı Göyçənin. Hələ Göyçənə qədər yerdi, Göyçəyi nəyə tərif edirsən? Bir hələ Göyçənin xeyir şəhərinin çox bir yaxşı adəti var. Aqsaqqalın ibadəti, cahalların ləzzəti var. Gümüş kəmər qızıl düymə, güzəllərin ziniyyəti var. Üç ay yayda ləzzət verirdi, yarı qaymağı Göyçəni. Göyçədə xırı dolu, güvən şirin beçə balı. Üç ay qışda ləzzət verir, axtarma pendir mutalı. Şəhərlərə çəkilirdi, erkəyindən bordaq malı. Yoncu ilə bəslənirdi, irəşvərinin qoşakalı. Sət həzar heyif oldu, getdi cəlalı Göyçəni. Tik daşın çiçəklərinə zambır qonu pırtaqlarına. Meşidinin taxta yurdu, bəzdir cənnət bağına. Qazax, Gəncə, Qarabağ. Çıxır Göyçəyə yayağına. Üç ay, dörd ay səfər sürür, olur qonağı Göyçəni. Ha, indi adı qalan Göyçəyə. Elə o Bəhmənin şeirləri yaxşıdır, ürək üzü isidən şeirlər deyin. İndi gör, gör nə yazılır, kəlbəcəlir. Bir mütləq dəmir paslanacaq. O şeyin ki, zatı dəmirdir. Paslanacaq. O paslanmalıdır. Nətər deyib onu? Belə deyib. Mütləq dəmir paslanacaq, əgər qoysan zər yerini. Zər qızıldır, zərin yanına qoyacaq, dəmir paslanacaq, zər paslanmaq. Mütləq dəmir paslanacaq, əgər qoysan zər yerini. Töyük kimi yaslanacaq, gəbək işdə ər yeri. Mərifətdən xamdır ulaq, adı qalıb uzun qulaq. Arpa görcək anılacaq, bağlasan mənlə nər yeri. Daha demir ki, əgər nərin yerində bir oy arpada bitirəmən nər. Yeri gəldi deyin, barı, sən əlini görmə karı. Kim baxıb qarına satsa arı, lənət onun hər yeri. Da o yeri qalmasın deyir, lənət. Ömür eniş yox, bir yola bənzər. Oraya alim də gedir, oraya şair də gedir, şair də gedir, nadan da gedir. Ömür yeni, eniş yoxuş bir yola bənzər. Oraya şair də gedir, alim də gedir. Bizə neymət verən torpaq, qara torpaq altına, milyon milyon insan hər anda gedir. Onun kanununda ədalətə bax. Məzərdə heç kiməs yandırmır çıraq. Kimliyini soruşmur o qara torpaq. Oraya şah da gedir, çoban da gedir. Oraya şah da gelir, çoban da gelir. Yok. Yaşlandı bu. Başka yadınızda torpağla, vətənlə bağlı ne varsa deyim. Faruq,
aşağıdan bir şiiri var, deyir ki, koca dünya çöplar yola salıp, köşen köştü, köşmeyenler köşecek. Gafil olma, bir gün ezel şaraban içen içti, içen içmeyenler içecek. Hayf halal malımı harama kattım, ömür atını mindim menzile çattım. Bu dünya mülkünden her yere bir attım, düşene düştü, düşmeyenlere düşecek. Kimi yattan indirip, kimi yattan salamdı bilmirəm, düşen düştü, düşmeyenler düşecek. Dünyanın gedişatı elə deyil, siz özünüz arifsiniz, her şeyi bilirsiniz. Yani ben bile neyse, neyse de, o neyse deyen de bir neyse gelmez ki, bizim bir şair bir şiir yazıp diyor ki, sen benden küsürsen, ben de ki senden, mehabbet nezeler üzülmez neyse. 100 günün hoş geçe, 100 de devranın, ayrılık çetindir, dözülmür neyse. Ehvalını soruşmuşsan bizlerin, kulağımdan gitmiş şirin sözlerin, beni meclun eden kara gözlerin daha bize doğru süzülmür neyse. Adım Hasan oldu, özüm pervana, pervana da gerek odlara yana. Yaxşı gözeller kısmet olur yamana, yaxşılar yaxşıya yazılmır neyse. Ömür öyle şeydi ki, onu gerek mənalı yaşayasın da. Mənalı yaşayan da keçen günleri adamları təəssüflənmir. Ama mənasız keçen de... Mənasız. Mənasız keçen de daha onun yangısını heçinə vermez. Behmen bu cürcə deyil. Behmen durmadı, sür zamanın atın, ömürə qiymət yoxdur, alınmaz satın. Əvvəli şirin, əvvəli baldan şirin olan həyatın, sonu dönür zəhrimarı nədəndir? Daha heç görəsi gözüm görmür ki, nə təyərdiyim həncər, nələrdir, həncərdiyim, ha sənin qadan alın. Həncərdiyim ki, Allaha xoş gəlsin. Nə təyərdiyim. Bu dünya gözünüzün qabağından bu 83 ildə nə təyər gəldi, keçdi? Bu dünya... Uzun idi, gödək idi bu dünyanın arşını. O ki, müharibə vaxtı, Allah göstərməsin. O da bir balaydı bizden ötəri. Bir-birə çörəyin ihtiyacın deyil, Allah göstərməsin. Ac qarınlı. Nə sıfat gördük, nə sıfat gördük, nə sıfat gördük. O bundan yenə insatlı müharib edirdi. Bu köpək alıb itilir. Bu gavur, bu pisidir. İndi deyir, demək olar ki, bu o indi neymiş idi, o formül müharibə aparırdı. Bu gavurdu, din düşmanıdır bu. Bu din düşmanıdır, bu düşmandır, çağlarını çəkir. Bu ayrı şey, özgə şey. İndi bak, sana bak, baksan, mənə tikməmişim. Köpək olum əsəmi, miskin, tikmişdim içində otururdum bana. O tutanı məhsəlimiz kim olur? Abi... Mən geldim səni qoğaladıma köpək ol, o tutanı. Şimdi həmin söz deyil. Baştan əyəxa köpək şahı. Bütün de sənətkər olublar. Bütün sənətkər olublar. İndi başımı qırdırmağa bir dəllək yox, tapıram. Bizimkilər yekələnib. Ay bizimkilər, bu saat şiddet alır, məktəbi də yoxdur. Valla, nə şey idi məktəbə oxumun yoxdur. Şiddet bu saat gözünü açan alır. O günü birinci adı eləyir, bir insana da oxşar yeri yoxdur, bir oxşar. O ki, o əskərləri o qan içində vuruşanlara ki, yardım gəlif arda. Onu nə qədər. Yaman danışır. Mən danışanda oynamaqdan, gülməkdən danışacağım, onu da bunları razı qalmır. Mən ağlamaq bilmir. O, Mikail Azaflının o dünya haqqında sözünü deyərsindir. Bir ağlış bir cavanlara, bir qara dağdan bir tanrı toplayın. Qapını örtün.
Bu şeytan dünyası Süleyman mülkü. Bizi de var. Bu şeytan dünyası Süleyman mülkü. Heç kese kalmayıp, kalmayacaktı. Gerdişi ustasız aşıklar kimi, düz hava çalmayıp, çalmayacaktı. Zülmü garinelerden aldım sorağın. Başı kılıçlarla yarılıp dağım. Günde insan olan kara torpağın, aç karnı doymayıp, doymayacaktı. Azaflı ilgarsız, vefasız cihan. Getdi əsir, əsir, vax zaman zaman. Nə adalet hakim, nə də haq divan. Çünki əzəldən olmuş dedi, olmayacaq. Çünki Azərbaycanda padişah olmuyor, hükümet olmuyor. Bura müstəmləkə olur, Rusya, bura Rusya'dır. Qabaşca Nikolay'ın müstəmləkəsiydi, sonundan da Leyli Üstad'ın müstəmləkəsi. İndi bu yazıqlar, bu kadar yığılırlar bir yere baş başa. Atalar da diye sözün ağzı kızıldı, çoxu misdi, ahırı da pisdi. Üç kelime, dört kelime meyanalı söz danışmırlar ki, bu yüzüne bir kadar bu danışır, bir kadar da ondan sonra başladı. Onun dediği yadından çıktı, buradan başladı. Neyse olmuyor. Şimdi bu Azahlı'nın bu şehrini ben onun için işlettim ki, olmuyor, olmayacak. İndi alet mekalin ki Abak tafar kocalmadım. Girdin dondan dona dünya. Min esirler karineler keşti iller sana dünya. Ezel günden yarananlar uydumuş o keşşana dünya. Üreğinde şeytan yatır her beşere ana dünya. Ne bir şaha baş eğirsen ne sultana hana dünya. Dünya kaydırın, Mikail'in, Mikail ki, benden niye gileylenirsin? Benim hiç dostum olmayıp, deyir valla dostumu eşitmişsen, dostumla da kırış çıksan. Deyir, onu kime ama dost dedim, onlarla zerbetle boyadın kanı. Köroğlu Zal Uruslam, hiç kalıp bu bir nişana. Babek, Fahreddin, Eleddin, mezar kaldın Erselam'a. Ata oğul malı kecdel kılıç vurdular kahramana. Neçe neçe pehlivanlar, ahir yettim cana dünya. Geh indirdin, geh kaldırdın. Geh eyledin, yok öldürdün. Merdi namerde döydürdün, ay namer, sinesinde ok öldürdün. Kimiye lel kızıl verdin, kimiye aç tok öldürdün. Hesse devlet mal yeripsen, lotuya bir dana dünya. Gel azaflı Mikail bir adaletsiz danışaq. Hirsin acığın tutmasın, eğri oturaq düz danışaq. Tarix devran zaman keçdi, ister 90 güz danışaq. Ürək yardın kelle cırdın, töhtün neçə göz danışaq. Heç sirinden baş açmıram, istəyirsən məni qanadın ya. Şairler hamısını dəri bizəndən istədiyi kimi yazdıq deyib. Biz işlədirdik, onu işlədirdik, qaranlıq yeri arasında yine onu haber alırlar. Aşkım Seyf bu Mikail burada ne deyirdi? Meyan edirdik deyirdik, böyle deyirdik, böyle deyirdik. Şimdi ben bu, bak bu o vaxtlarda böyle bunlar olmamıştı ama neyse. Şimdi böyle dilim de o kadar gehtimeyi tanışırdı demirəm. Kaldın şehir, şehir kimi şey ne istesem. Varım. Öz şehirler üzden. Özü şehir yazırdınız da siz? Öyle özüm bici katar şehir yazmışım. Şehir, benim senin sağlığına bir hoşbaxtlığım oydu ki, benim ses kubbam istediğim kimi var idi. Radyoda hansı yazılarınız var sizin? Öyle bir... Bir havamız kalıp orada. Evet. Yoksa çoktu. Bu... Gənciyə gəlmişəm, əlim də ki, pislədi. Amma sazımı özüm çala bilmirəm. Başqa bir uşaq saz çaldı. Gəldik də poyda bilik çətin içəri çək. Hər səmək ala bilmirəm. Özüm-özümə fikirləşdim.
Yaz ortaya böyle bir şey dedi ki, güzellerden doymadım, aç giydirin mesela dedi, tok yedi. Kızlar geldi desterese, o kabakta gelen kimdi? Kademleri gözüm işte, herden terini silen kimdi? Güzel olmaz bu hevesle, hasretenem oldum hasta. Aşk ile yaşayıp kuvvet aldım. İnsaf edip bize gelir mi görür? Her an unutmayıp ya da sallarım, soruşup derdimi biler mi görür? Ne bileyim mi? Ben dediğim sona canlar alandı. Aşkı ürendi, gezdi dolandı. Çok da uzak değil, burada olandı. Dememiş ki oğlum, alar mı görür? Aşık ilham alar vetenden elden. Bir lala yanaklı, bir ince bilden. Coşkun ayrı düşse, bilbil tekkilden. Unutar derdini, güler mi güler? Benim bir böyle şair dostum var. Bu Tuğuz rayonundaydı. Bir gün dedi, abi Söğüt'e, bağışta dedi, bir şiiri yazmışım, bir ona fikir ver yine, gör. Gör işte, işte ne söhbetim işte, edebilirsin ama. Dedim ey abla bir kurtala görüm ne ter şeydi. Bir ömür gün geçirip lezzet çekmeye. Eğriyesen peşe ay bilesinle. Hoşbaht yaşamaya, cavan olmaya çıkasın göğüşe ay bilesinle. Kaşların oynadı gıygacı baka. Elin değmemişten açıla yaka. Nömreleri düz gele uduşu çıkar, düşer atar yana ay bilesinle. Çuval bulandıran bulaktır olmaz. Nakeslerin hel ehvalı sorulmaz. Zükür diyer ömür boyu yorulmaz. Gedesem örüşe ay bilesinler. Kalkız şimdi desem. Örüşe. Hüseyin bir şey. Oyun olsun ki 150 yüzde gerek sizin çıkışınızı yazar. Yüz yaşın baharında, Nowruzunda. Şimdi onsuz da bu bir güzel bir arzudu, güzel bir fikirdi, güzel bir niyetti ki sanırım senin hoşuna geldi. Çünkü ölümün şerbeti acıdı. O zadın bir şiiri var, Kemsavad'ın. Bir hiç kim ölmeyi istemeyir. Gören neyle hoştu dünya? Kimi yüz yıl yaş yaşayır, öyle sanır ki bir hoştu dünya. Yüze bak, hoşa bak. Artık ömrüm olup yarı, hey çekirem ahızarı. Yokladıkça insanları bağırsan ki boştu dünya. Gelen hanı, gelen nice olacak. Yokladıkça insanları bağırsan ki boştu dünya. Kemsavadan düştüm derde, eriyrem perde perde. İnsanlıktan, merifetten kenar yerde, haşeyizimizden, kuru taşa taş dedim. O yerdeki merifet olmayandan sonra kanacak olmayandan sonra ne alalım? Dünyada da öyle merifetli insanlar, kabiliyetli insanlar, ustad adamlar dünya edir. Bir yere pazarla zat aparmışam, nar aparmışam deyir, Kemsavad. Yaxşı yiyen içen adamdır. Biraz terezi koydum deyir, biz alver eyledim. Ona tane yemeğin vaxtı geldi, yetirdi. Göz gezdirdim, baktım, gördüm. Bir adam tanıdığım bir adam, bir oğlan.
Eyvallah, boşsa mı, elin boştu mu dedi, elin boşu. Dedi, buraya bu terezin dalına keş. Hubbanda da bir terezin dalına keşti, ben yemekhaneye verdim özümü. Çok kıyamet vurandı, di bir, di iki, di üç, di bir. Ben stolda özümü düzeldirem, ağrısını alırım. Terezin dalında bu da ben düzeldirdim. Bu menden bert düzeldir məni. Gelende baktım gördüm ay bacırdan ötüf. Ne günah görebilirim, özüm veririm, özüm çağırmışım. Ha, orada götürüp bir şiir yazır. Deyir kimde günah görebilirim bunu. Bunun günahı özündədir. Deyir dünya kalın meşə kimi. Bürməlidir, bürməlidir. Hərə bir gün öz kökünü. Sürməlidir, sürməlidir. Qocalmışam gəzə-gəzə, hərə də var bir cür məzə, zatı qırıq tez vuruza, verməlidir, verməlidir. Bilmirəm burada nə deyərdir ki, kardeşe de yal tövmesen, hürmelidir, hürmelidir. Çünkü bir özüm eylemiştim. Şimdi bilmiyorum ne tercih, ne sürü şey söyledi. Birini deyirem, biri yadımdan çıkıyor, ikisi yadımdan çıkıyor. Heresinden biri. Hatta ben bu kadar ki bu vakti geçirmişim. Ben bu kadar şey söyledi, silimden ne tercih sahneydim. Ne itirmezdim, ne yadımdan çıkmazdım. Şimdi birini deyəndə ikisini yadımdan çıxırmış. Yenə qalanlara bərəkət. Qalan deyiləsə qalır ki, da elə belə bir üzülür.